Salamun aleykum və rəhmətullah. Deməli, mən bu gün bir xəstəlik haqqında danışmaq istəyirəm. Hansı ki, mən ümumiyyətlə belə sağalmış xəstələrim haqqında elə çox danışmaq istəməzdim, amma bəzən məcbur oluram danışmağa. Çünki insanlarımızın əksəriyyəti düşünür ki, doktor eləncə otlardan danışır, nə bilim, ot da o qədər faydalısı olmayan bir şeydir. Bəzi həkimlər də təəssüf ki, bu fikirlərdə olurlar. Yəni, bitkilər haqqında, belə deyərdim ki, dırnaq arası yanaşırlar bitki müalicəsinə. Ancaq bu dediyim xəstəlik dağınıq skleroz xəstəliyidir və bu xəstəliyin tibbdə müalicəsi yoxdur. Nəinki Azərbaycanda, heç dünya səviyyəsində müalicəsi yoxdur. Xəstəlik insana düşdükdən sonra, baş verdikdən sonra yavaş-yavaş insanda halsızlıqlar əmələ gəlir. Əzələlərdə atrofiyalar əmələ gəlir, hərəkətsizlik, şiddətli ağrılar və sonda yataq və ölüm. Xəstəliyin gedişatı belədir. Xəstəlik gedişatı zamanı baş beyində və onurğa beyində demyelinizasiya ocaqları əmələ gəlir. Və bu ocaqlar zaman keçdikdə böyüyür. Hal-hazırda müasir dövrümüzdə aparılmış bütün müalicələr yalnız simptomatik olaraq aparılır və bu ocaqların kiçilməsinə doğru heç bir müalicələr aparılmır. Yəni, deyədim ki, yoxdur, müalicəsi yoxdur. Mən deməli, orada siz görsənir. Siz orada baxırsınız, bir xəstəm 2020-ci ildə və 2024-cü ildə baş beyinin tomografiyasını elətdirib. 2020-ci ildə ki, müqayisə ilə baş beyində olan demyelinizasiya ocağının ölçülərinin müqayisəsi ilə 2024-cü ildəki baş beyindəki olan həmin insanda ocağın ölçülərində 50% kiçilmələr var. Xatırladım ki, bu xəstə bizdə 3 ildəyə qədər yaxındır ki, müalicə olunur. Xəstə ilkin olaraq birinci gəlişində qoluna girib gətirmişdilər və müalicə aldıqdan sonra hal-hazırda tam olaraq sərbəst hərəkət edir. Ağrıları deyərdim ki, 80%-ə qədər azalıb, özünü çox yaxşı hiss eləyir və hal-hazırda da müalicəsi davam edir. Mən yenə də deyirəm ki, bunu deməkdə məqsədim odur ki, dərman bitkiləri ilə müalicə üsullarına dırnaqarası baxmasınlar insanlarımız. Və biz bu tip videoları gələcəkdə, əgər şübhəsi olan varsa, inanmayan varsa, biz bu tip videolarımızı daha da artıracaq. Yəni, bizdə yüzlərlə belə xəstələr var. Tək elə dağınıq skleroz xəstələri yox, başqa xəstələrimiz də var. Və biz bu xəstəliklərin də zaman-zaman analizlərini görsədəcəyik və görsədəcəyik ki, dərman bitkiləri ilə müalicələr nəyə qadirdir? Yəni, bu müalicə yönətiminə düzgün yanaşırlarsa və xəstələrimiz də bu xəstəliyi edərlərsə, düzgün qəbul edərlərsə, mütləq sonunda arzu elədiyi effekti alacaqlar inşallah. Və bir daha hamımıza sağlamlıq arzulayıram. Allah Taala heç bir insana, belə deyərdim ki, bədəni ilə sınağa çəkməsin. Allahdan hamıya şəfa diləyirəm və biz onun üçün də amin. Sağ olun.